İrlandiyanın paytaxtı Dublində paytaxtın hava limanına həyata keçirilməsi planlaşdırılan 114 eniş və uçuş qasırğa səbəbindən ertələnib. Təxirə salınmış reyslərin sayının artacağı istisna edilməyib. Reuters'ın məlumatına görə, İrlandiyanın Milli Meteorologiya Xidməti ölkənin əksər hissəsi, o cümlədən Dublin üçün narıncı hava xəbərdarlığı elan edib. Bu da küləyin insanlara, əmlaka və ərazidən fəaliyyətə əhəmiyyətli dərəcədə təsir göstərə biləcəyini ifadə edir. Ölkənin qərb və şimal qərb hissəsində isə qırmızı xəbərdarlıq elan olunub. Amerika Birləşmiş Ştatlarında isə kəskin hava şəraiti bir həftə ərzində azı 89 nəfərin ölümünə səbəb olub. Bildirilib ki, Tennessee-də 25, Oregon'da ən azı 16 nəfər, o cümlədən 3 nəfər ağacın açdığı avtomobildə həyatını itirib. Soyuq, güclü külək, qar və buzlu hava səbəbindən ölüm halları Illinois, Pensilvaniya, Mississippi, Washington, Kentucky, Wisconsin, New York və New Jersey ştatlarında da qeyd alınıb.